Əvvəlcə tədbir iştirakçıları müstəqil Azərbaycanın memarı və qurucusu Ulu Öndər Heydər Əliyevin abidəsini ziyarət edərək önünə gül dəstəsi düzdülər. Sumqayıt Şəhər İcra Hakimiyyətinin akt zalında davam edən tədbirə Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə start verildi. Konfransda Şəhər Təhsil Şöbəsinin müdiri Ruhiyyə Tağıyevanın 2015-2016-cı il dərs ilinin yekunları və qarşıda duran əsas vəzifələri mövzusunda məruzəsi dinlənildi. Bildirildi ki, əsas ümummilli lider Heydər Əliyev tərəfindən qoyulmuş və hazırda ölkə prezidenti İlham Əliyev tərəfindən uğurla davam etdirilən düşünülmüş və uzaqgörən beynəlxalq iqtisadi və sosial siyasət həyatımızın bütün sahələrinin, o cümlədən elm və təhsilin tərəqqisinə güclü təkan verib. Belə ki, ibtidai təhsil səviyyəsinin son pilləsi olan 4-cü sinif şagirdləri üçün 3 mərhələdən ibarət monitorinq keçirilmiş, şəhər üzrə riyaziyyat fənnindən xüsusi istedadı ilə seçilən və ən yüksək nəticə göstərmiş 10 şagird qızıl onluğa daxil edilmiş, həmin şagirdlərə və onların müəllimlərinə fəxri fərman və qiymətli hədiyyələr verilib. Qeyd olundu ki, ötən tədris ilində 9-cu siniflər üzrə keçirilən buraxılış imtahanında şəhər üzrə müvəffəqiyyət göstəricisi təxminən 2% artaraq 83,4% olub. 11-ci siniflər üzrə isə nəticə əvvəlki ilə nisbətən 0,6% geriləmiş və 82% təşkil edib. Azərbaycan Respublikası Təhsil Nazirliyinin təşkilatçılığı ilə keçirilən Sabahın Alimləri Beynəlxalq Layihə Olimpiadasına Sumqayıt məktəblərindən 79 nəfər şagird qatılıb, onlardan 41 nəfərin layihəsi sərgidə nümayiş etdirilib. 1 nəfərin layihəsi gümüş, 9 nəfərin layihəsi isə bürünc medala layiq görülüb. Azərbaycan Respublikasının prezidentinin təşəbbüsü ilə məktəblərin payız və yaz tətili günlərində Respublikamızın şəhər və rayonlarında 9-cu 11-ci sinif şagirdləri üçün ölkəmizi tanıyaq devizi altında tur aksiya keçirilib. Ruhiyyə Tağıyevə vurğuladı ki, Sumqayıt məktəblərinin 2016-cı il ali məktəblərə tələbə qəbulu nəticələrinin təhlili göstərir ki, məzunların 61% tələb adını qazana bilib. Bu, ötən illə müqayisədə qəbul göstəricisinin yuxarıdır. 500-dən çox bal toplayan məzunların 13,4%-dən 15,9%-ə, 600-dən çox bal toplayanların isə 5,1%-dən 6%-ə yüksəlməsi Sumqayıt təhsilinin uğurudur. Məzunların hər 6-sından biri 500-dən, hər 15 nəfərdən biri isə 600-dən yuxarı nəticə göstərib. Azərbaycan Respublikası Təhsil Naziri Mikayıl Cabbarovun 5 avqust tarixli 547 nömrəli əmri ilə yüksək nəticə göstərərək ümumtəhsili xüsusi nailiyyətlərlə başa vurmuş 5 məzun qızıl medalla təltif edilib. Məktəblərə reydlər və monitorinqlərin nəticələri Təhsil Şöbəsi Şurasının yığıncağında geniş müzakirə edilib, işlərində yol verdikləri nöqsanlara görə 15 məktəbin direktoruna xəbərdarlıq elan edilib, 5 məktəb direktoruna töhmət, 5 məktəb direktoruna sonuncu xəbərdarlıq şiddətli töhmət verilib, 2 məktəbin direktoru tutduğu vəzifədən azad edilib. Qeyd olundu ki, dərs ilə ərzində məktəblərin maddi tədris bazasının inkişafı üçün də müəyyən işlər görülüb. Belə ki, 31 məktəbdə cari təmir işləri üçün daha vacib sahələr müəyyənləşdirilərək, Təhsil Nazirliyinin vəsaiti ilə 759 min manatlıq təmir işləri başlanılıb. Artıq bu işlər bir neçə məktəblərdə başa çatdırılıb, digər məktəblərdə isə yaxın günlərdə yekunlaşdırılacaq. Həmçinin, Şəhər İcra Hakimiyyətinin vəsaiti hesabına əsaslı təmir olunan 7 nömrəli məktəbdə də işlər başa çatmaqdadır. Tədbirdə iştirak edən Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov çıxışına konfrans iştirakçılarını salamlayaraq başladı. Şəhər rəhbəri ölkə başçısının təhsili olan diqqət və qayğısından söz açaraq, ölkəmizdə aparılan uğurlu və məqsədyönlü təhsil siyasətinin Sumqayıt şəhərində də müvəffəqiyyətlə həyata keçirildiyini qeyd etdi. Son illər təhsildə qazanılan uğurları dövlət qayğısının nəticəsi kimi dəyərləndirən Zakir Fərəcov, şəhərdə təhsilin inkişafı onun maddi-texniki bazasının möhkəmləndirilməsi istiqamətində həyata keçirilən və keçirilməsi nəzərdə tutulan şagirdlərin normal təhsil almaları üçün lazımi şəraitin yaradılması istiqamətində görülən işlərdən danışdı. Keçən tədris ilində buraxılan nöqsanların aradan qaldırılması üçün tapşırıq və tövsiyələrini verdi. Qazanılan uğurlara görə pedaqoji kollektivi təbrik edərək, onlara yeni dərs ilində uğurlar arzulayan icra hakimiyyəti başçısı Sumqayıtda geniş vüsət alan abadlıq və quruculuq işləri barədə də məlumat verdi. Sumqayıtın günü gündən inkişaf edərək yeni görkəm almasını, 9 ay ərzində dotasiyasız daxili imkanlar hesabına şəhərdə həllini gözləyən problemlərin aradan qaldırıldığını bildirdi. Daha sonra çıxış edən Təhsil Nazirinin müavini Ceyhun Bayramov, ölkə prezidenti Cənab İlham Əliyev tərəfindən Azərbaycan təhsilinin
elminin inkişafına göstərilən qayğıdan danışdı. Nazir Mavini çox mühüm işlərin görüldüyünü və təhsilin prioritet elan edildiyini nəzərə çatdırdı. Ümumi orta təhsilin əhəmiyyətinə toxunan Nazir Mavini təhsil məsələlərinin işinin daha səmərli təşkili üçün qaşda duran məsələlərdən bəhs etdi. Çıxış edənlər qaşda gələn yeni dərs ili münasibətilə təhsil işçilərini təbrik edərək təhsilin inkişafına və onun maddi texniki bazasının möhkəmləndirilməsinə, təhsil işçilərinin sosial vəziyyətinin yaxşılaşdırılmasına göstərilən qayğıya görə dövlətimizin başçısına minnətdarlıqlarını bildirdilər. Tədbirdə təhsildə səmərli fəaliyyətinə görə bir qrup müəllimə Sumqayıt şəhər icra hakimiyyəti adından fəxri fərmanlar təqdim edilib. Eləcə də ilin ən yaxşı məktəbləri müsabiqəsinin qalibləri və ilin ən yaxşı müəllimləri adına layiq görülənlər mükafatlandırılıb. Sonda konfrans iştirakçıları adından Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə müraciət ünvanlandı. Gülü Əliquliyeva, Elbrus İsmailov, Dünya TV.